Tofiq benim evde yok idi. İş dalınca gitmişdi, sənət vardı onu götürmeye. Ben de evde tək idim, otururdum. Qapı döyüldü. Dedim kimdi? Dedi polisdən. Polisdi. Açdım qapıdan, Nərmanov rayon prokuroru oldu. Nədir, məhkəmədir. Bax oradan gəlmişdilər. Gəldilər ki, evdə axtarış aparacaq. Axtarışı da dedim, verin əlinizdə bir sənət var mı? Sənədi göstərdi. Mən də sənədi telefona çəkdim ki, çəkim, bilim ki, nədir? Mənim bu sənət sünədi məhkəmə işlərinə ilə başım çıxmır. Gəldilər içəri, bir nəfər döydü, bir neçə nəfər. Birinci güya elə belə içəriyə baxış keçirdilər, məni çıxartdılar yuxarı. Sonra yuxarı güya baxırlar. Yuxarı da elə belə baxdı, yox, gedə indi aşağıdan düşək. Sən deyinə gətirsin, nədir? Burada aşağıda yataq otağına pul qoysunlar balışın altında. Nə qədər pul idi xanım? Vallahi heç sayını bilmədim. Pulu çıxardan da özüm də mərd qaldım. Evdə bir qəpik də yox idi. Bu hardandı bu qədər pul? Pulu mən götürdüm, belə baxdım. Dedim, bəlkə ağlıma gəldi ki, bəlkə yoldaşım qoya bilər. Sonra bildim ki, öydə bir qəpik yoxdur. Yoldaşım mənə həkimə getməyə dedi ki, pul azdı məndə. Dedim, bunu gətirib özünüz qoymuşsunuz bu pulu. Bizdə bu boyda pul yoxdur. Bu boyda yox, vabşi yox idi. Özümün şəxsi pulum var idi. O da başqa adamın idi, məndə idi, mən saxlayırdım. 200 avro, 100 dollar var idi özümün şəxsi pulum. Onu götürdülər. 2 dənə telefonum var idi, onu götürdülər. Bütün sənə təsəvvür eləyin, mənim 200 avro, 100 dolları ayrı məktub konvertin içinə qoydular. O özlərini gətdiklər, qoyduqları pul da ayrı konvertin içinə qoydular ki, yəqin qarışmasın deyə. Sonra mənim telefonumu, bütün sənəti evdə də özümü qeydiyyat aparıram. Nə bilim, evdə ev qadını nətər olur? Evdə toya gedirsən, yasa gəlirsən, nə bilim, yasa gedirsən, kim nə verir, alış verir. Mənim o dəftərlərim vardı, onu götürdülər. Mənə aiddir, ondan heç Tofiqin xəbəri də yoxdur. Onu götürdülər, sonra mənə aid olan kompüter var idi, onu götürdülər. 2 dənə telefonum var idi, onu götürdülər. Hamısını konvertə qoydular, ancaq mənim 2 dənə telefonumu götürdülər, elə bil qaçdılar, vermədilər mənə o telefonu. Elə bil ki, o telefon sənədsiz onlardadır, 2 dənə telefonu. Bəs Yaqub müəllimi hardan aparıblar? Onu bilmədim, daha şəhərdən götürüblər, hardan götürüblər. Ondan heç xəbərim yox, Tofiq bəy. Sizdən başqa evdə kim var idi? Heç kəs. O qədər doluşmuşdular ki, mən də başımı itirmişdim ki, nədir? Təzdən aşağıya axtardılar, təmiz, təzdən də yuxarı çıxmışdın, aşağıya niyə axtarıydı? Aşağıdan başlayardın, yuxarı çıxardın. Birinci məni yuxarı çıxardın, pulu gətdin, rahatca yerləşdirdin, sonra da mən aşağı düşürdün, aşağı gəzdin, pulu qoydun, sonra da yuxarı çıxdın. Bir də oğlum o vaxt müharibədə olanda ermənilərdən götürmüşdü yadigər kimi. Patronlar idi, küşdən belə patronu idi. O, nə bilim, müharibəyə aid şeylər var idi, karıbqası var idi, yadigər kimi Çinə qoymuşdu, bir də onu götürdü.